Salam hər kəsə. Hər kəsi salamlayıram. Mən bu gün Azərbaycan haqqında danışacağam. Yəni qanunverici vətəndaşlıq haqqında danışacağam sizlərə. Azərbaycan Respublikasının vətəndaşlığı haqqında. Vətəndaşlıq hüququnun təminatı üçün Azərbaycan dövlət öz orqanlarının və vəzifə şəxslərinin simasında Azərbaycan Respublikasının vətəndaşları qarşısında ölkəmizi müasirləşdirmək, yeniləşdirmək, gücləndirmək Azərbaycanda qayda qanun var. Bu qanunda hər bir vətəndaş qanunlara tabe olmalıdır. Qanun da, yəni Azərbaycanda sabitliyi qorunması, gələcək inkişafımızı üçün ən önəmli şərtlərdən biridir. İnşallah başqa qanunlardan da danışarıq. Yəni bu qədər videomuzda. Gələn videolarda görüşərik. Salam, mən Həsənzadə Xədicə. Bu gün sizə vətəndaşlıq cəmiyyəti haqqında qısa məlumat verəcəm. Vətəndaşlıq cəmiyyəti dövlət və kommersiya fəaliyyətinə nisbətən müstəqil olan ayrı-ayrı fərdlərin və qurumların öz maraqları və dəyərləri naminə əməkdaşlıq etdiyi ictimai sfera. Vətəndaşlıq cəmiyyətinin struktur elementlərinin cəmiyyətin sferasına görə aşağıdakılar kimi təsnif etmək olar. İqtisadi sferada vətəndaş cəmiyyəti struktur elementlərini vətəndaşların yaratdıqları qeyri-dövlət müəssisələri, kooperativlər, icarə kollektivləri, birlikdə həyatları, kooperativlər və vətəndaşların birgə könüllü birlikləri təşkil edir. Sağ olun, gələn görüşlərədək.